Ticaret Asosiasiyası məhv olmaq təhlükəsi ilə üzləşmiş yerli vəhşi təbiət mövzusunda Avropa 2021 poçt markalarının buraxılışına qərar verib. Azermarka MMC bu mövzuda poçt markalarını dövriyəyə buraxıb. Ümumiyyətlə, Avropa 2021 buraxılışı 3 markadan... Marka Belarus Respublikasının Babrus şəhərində 350 min tirajla nəşr olunmuşdu. Və markanın müəllifi Azermarkanın baş rəssamı Vüqar Əyyubovdur. Bu müsabiqə hər il keçirilir və hər il ölkələr öz markalarını orada nümayiş etdirə bilir. Qaliblər səs vermə yolu ilə müəyyən ediləcək hazırda ölkəmizi təmsil edən markaya dəstək olmaq imkanı var. Ölkəmiz beynəlxalq müsabiqədə bu poçt markaları ilə təmsil olunur. Belə ki, Zəngəzur Milli Parkında yaşayan nadir növ Qafqaz bəbiri, muflon və cənubi Qafqaz kərtənkələciyi əks olunur. Lakin beynəlxalq müsabiqədə bir poçt markası iştirak edəcəyinə görə üstünlük Qafqaz bəbirinə verilib. Və elə onu da qeyd edim ki, Zəngəzur Milli Parkı məhz nəsli tükənməkdə olan heyvanların sayının qorunub saxlanılması məqsədi ilə yaradılıb. Səs vermə mayın 9-unda başlayıb, sentyabrın 9-unda başa çatacaq. Biz bu haqda ətraflı məlumat sosial şəbəkə səhifələrimizdə və bizim saytımızda yerləşdirmişik. PostEurope.org linkinə daxil olaraq Your World xanasını seçib, Azərbaycanı seçib, oradan səs verə bilərsiniz. Ötən il bu müsabiqədə Azərbaycanın poçt markası 3-cü yerə layiq görülüb. Nərgizə Rəsulqızı, Fəridə Ələkbərli, Tələ Səhər.